Salam, bugün forelin düzgün qaydada hazırlamasını paylaşıram. Necə etmək lazımdır ki, forel sulu və restoranda yediklərimiz kimi alınsın? Bu videoda bütün sirlər açılacaq. Əsas sirri sousunda və bişirilmə qaydasındadır. Sous üçün 20 qram əridilmiş kərə yağının üzərinə 2 xörək qaşığı soya sousu, 1 xörək qaşığı dənəli xardal. Marketlərdə adi xardal satılan bölümdə satılır. Dadı adi pasta halında olan xardalın dadından fərqlidir. Ona görə də məhz bu xardaldan istifadə etmək Məyinizi məsləhət görürəm. Daha sonra üzərinə bir dolu çay qaşığı bal əlavə edirəm. Bal hara, balı hara deyib keçməyin. Hazırlamadan qərar verməyin. Bal sousa şirini qatmır. Sadəcə ətrini verəcək. Ümumiyyətlə bal, xardal və soya sousu möhtəşəm üçlüdür. Üçü birlikdə çox ləzzətli olur. Ardınca bir çay qaşığı qırmızı şirin toz biber, bir çay qaşığı duz və yarım çay qaşığı qara istiot əlavə edib qarışdırıram. Foreli steyk hissələrə bölüb yuyub qurutmuşam. Dilimlərin hər birini ayrı-ayrı pergament kağızının üzərinə yerləşdirib, hər tərəfinə bolluca sous gəzdirirəm. Kağız məhz pergament kağızı olmalıdır ki, suyu və yağı çölə keçirdib yırtılmasın. Alan zaman diqqət edin. İndi kağızı gördüyünüz şəkildə ikiyə qatlayıb, kənarlarını hər tərəfdən bükürəm. Digərlərini də hazırlayıb formaya yığdım. Əvvəlcədən qızdırılmış 180 dərəcəli sobanın alt üst rejimində 25 dəqiqə bişirirəm. Hazırdır. Bu üsulla hazırladıqda həm balıq dadılı və sulu alınır, həm də plitənin üzəri forma və soba batmır. Daha nə olsun? Balığı istər plovla, plovla bizdə çox sevilir, istər püreylə, istər qızardılmış tərəvəzlərlə və ya elə sadə şəkildə də servis etmək olar. Çox ləzzətli alındı. Bu resepti mütləq yoxlamalısınız. Sonda onu da qeyd edim ki, digər qırmızı balıqları da eynən bu üsulla hazırlamaq olar. Və bir də onu da deyim ki, elə eynən pergament kağızının içərisində sobada deyil. Plitənin üzərində tavada da bişirmək olar. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşənə dək.